ATV Səhər olaraq bugün sizi Bakı Beynəlxalq Dəniz Ticarət Limanı ilə tanış edəcəyik. Bakı limanına daxil olan zaman bütün təhlükəsizlik tədbirləri haqqında məlumatlı olduqdan sonra artıq limanın ərazisinə daxil ola bilərik. Liman 400 hektarlıq geniş ərazini əhatə edir, lakin 117 hektarından aktiv istifadə olunur. Doğma Bakımız Xəzərin sahilində yerləşdiyindən burada dəniz ticarəti hələ lap qədimdən mövcud olub. Tarixi məlumatlara görə dəniz ticarəti Bakıda 1500-cü ildə fəaliyyətə başlayıb. Əvvəllər Bakı limanı dəniz vağzalı kimi tanıdığımız ərazidə yerləşsə də 2018-ci ildən Ələt qəsəbəsinə köçürülüb. Elə həmin ildən etibarən Bakı limanının yük aşırma göstəricisi hər il artmaqda davam edir. 3 terminal mövcuddur. Bunlardan biri RORO terminalıdır, digəri Bərə terminalıdır, üçüncü isə ümumi yüklər terminalıdır. RORO terminalında liman vasitəsilə təkərli texnikaların aşırılması funksiyasını yerinə yetirilir. Belə ki, təkərli texnikalar birbaşa olaraq həmin terminal vasitəsilə hidravlik körpülərdən keçərək bərə və gəmilərə daxil olub və təyinat ölkəsinə yollana bilirlər. Bərə terminalında isə vaqonlar vasitəsilə xüsusilə daşımaya həyata keçirilir. Həmin terminalda relslər vasitəsilə gələn vaqonlar birbaşa olaraq gəmi və bərəyə yüklənə, eyni zamanda oradan boşaldıla bilir. Hazırda Bakı limanının əsas yük terminalındayıq. Gördüyünüz kimi burada gəmilər vasitəsilə gətirilən yüklər kranlar vasitəsilə bura boşaldılır və proses əksinə də baş verir. Konteynerlərdə toplanan yüklər kranlar vasitəsilə gəmilərə doldurulur və aidiyyəti üzrə ölkələrə daşınır. Vaqonların və tırların içərisində müxtəlif növ yüklər, həmçinin minik avtomobillərinin də daşınması həyata keçirilir. Biz hazırda Bakı limanının Bərə terminalında birinci körpünün üzərində dayanmışıq. Gördüyünüz kimi arxada tırların bərələrə yüklənməsi prosesi həyata keçirilir. Qazaxıstana yol alacaq. Gəmiyə indi olan məlumata görə 10 tır və 20 vaqonun yüklənməsi nəzərdə tutulub. Bu körpü hidravlik körpüdür. Yəni gəmi bərə bura yan aldıqdan sonra körpü ona uyğun tənzimlənir və birbaşa bərəyə birləşdirilir və beləliklə nəqliyyat vasitələri rahatlıqla gəminin içinə daxil ola bilir. Bərə terminalında adətən vaqonların yüklənməsi həyata keçirilir. Ona görə də yerdə gördüyünüz kimi dəmir yolu relsləri mövcuddur. Bakı limanı 2019-cu ildən Avropa Dəniz Limanları Təşkilatı tərəfindən Yaşıl Liman sertifikatı alıb. Ərazidə yaşıllaşdırma, tullantıların idarə edilməsi, Xəzərin ekosisteminin qorunması, havaya atılan emisiyaların sıfıra indirilməsi, zəngin flora və faunanın qorunması həyata keçirilir. Ümumilikdə Bakı limanının daimi inkişafı üçün 3 əsas məqsəd hədəflənib. İqtisadi, sosial və ətraf mühitin mühafizəsi. Bakı Beynəlxalq Dəniz Ticarət Limanı 17 qəbul edilmiş, BMT tərəfindən 17 qəbul edilmiş məqsəddən artıq bu 23-cü il üçün 12-sini özünə hədəfləyib. Bununla biz gender bərabərliyi, ətraf mühitin mühafizəsi, limanda təhsilin inkişafı ilə bağlı müvafiq tədbirləri planlaşdırmışıq. Gender bərabərliyinə danışanda dünyada limanlarda qadınların sayı 2%-dirsə, Bakı limanında bu 7%-a çatır və bizim uzunmüddətli strategiyamıza uyğun artıq 2030-cu ilə qədər qadınların sayını 20%-ə qədər artırmağa hədəfləmişik. Limanın təbii aləmi, flora və faunası da möhtəşəmdir. İl ərzində limanda çox sayda flamingo müşahidə etmək olar. Həmçinin liman ərazisində 200-dən çox müxtəlif quş növləri qışlamaq üçün bu ərazini seçir. Ülviyə Qarayeva, Allahverdi Allahverdiyev, ATV Səhər.